Əlivi misal çəkdiriyi 7 şərt Nikol Paşinyanın RBK kanalına verdiyi müsahibətəndir. O müsahibəyə mən də baxmışam. Doğrudur, müsahibə avanturist, riyakar, yalançı və əsassız fikirlərlə doludur. Qeyri-konstruktiv yanaşma Paşinyanın intervyusunun əsasını təşkil edir. Amma niyə o belə müsahibə versin axı birdə? Bax, bu sual ətrafında düşünək. Ermənistanın baş naziri sanki qəsdən elə danışır ki, onunla dialoqun mümkün olmadığını heç vaxta olmayacağını ham anlasın. Amma desən səbəbi aydındı axı. Və bu müsahibədə cəphənin tovuz istiqamətində düşmənin burnunun ovulmasının Əliyevin gözəçsiz diplomatiyasının ciddi nəticələrindən birinin Ermənistanın baş naziri tərəfindən etiraf olunmasının ciddi sübutu var. İndi dək heç vaxt biz publik olaraq şahid olmamışıq ki, Ermənistan rəhbərliyi Dağlıq Qarabağ probleminin Я заявил, что любое решение Нагорно-Карабахского конфликта должно быть приемлемым для народа Армении, для народа Нагорного Карабаха и, внимание, для народа Азербайджана. Я первый лидер Армении, который говорит, что некое Həllin Nağır Qafqazın Qarabağ probleminə uyğun olmalıdır, həm Azərbaycan xalqı üçün. Düzdür. Paşinyan deyir ki, baş nazir seçiləndən sonra bu bəyanatla bir neçə dəfə çıxış eləyib, amma mən etiraf edirəm ki, belə bir bəyanatı ilk dəfə şirdən Tovuzda əziztirilən Ermənistanın baş nazirindən. Və hesab edirəm ki, elə həmin müsahibədə Paşinyan ona görə sağa-sola qılınç çərləyir. Radikal barışmazlıq nümunəsi göstərir ki, Dağlı Qarabağ müzakirəsinin həlli

Некое решение Нагорного Карабаха, Карабахской проблемы должно быть приемлемым еще и для народа Азербайджана.